Biz hal-hazırda Qubadlı rayonunun Məmər kəndindəyik. Bura kəndin məscididir. 18-ci əsrə aid olan dini abidədir. Wikipediyada da var. Maraqlananlar girib bu məscid haqqında orada məlumat əldə edə bilərlər. Gördüyünüz kimi məscidi tamamilə dağıdıblar. Bu tək burada deyil, bütün ərazidəki dini abidələrimiz, məscidlərimiz, türbələrimiz bu formada dağıdılıb, amma buranı göstərməkdə sizə əsas məqsədimiz gördüyünüz kimi dini abidədə, Allahın evində, bax bu qaydada bunların donuz yığmalarıdır. Donuzları belə burada saxlayırlar. Gördüyünüz kimi Allahın evində, məsciddə donuz saxlayırlar. Məscidin ətrafında dini kompleks çoxdur. Mən hal-hazırda indi gedirəm harda ki tövlədə, yəni tövlə olaraq istifadə ediblər. Donuzları harda saxlayıblar, həmin yeri də sizə göstərəcəm. Bu yenə Məmər kəndi istiqamətində, həmin məscidin, Məmər məscidinin tam yanında tarixi dini abidələrimizdən biridir. Və gördüyünüz kimi artıq burada rəsmən tövlə olaraq bu dini məbədə istifadə ediblər. Gördüyünüz kimi bura peyin yığılıb. Buranı isə həmin o dini məbəddir. Rəsmən tövlə kimi istifadə ediblər. Kənd sakinləri buranı tanıyırlar. Yəni, baxa bilərsiniz. Baxın, bu tövlə. Rəsmən tövlə kimi istifadə olunub. Bu isə ərəb dilində burada yazılar. Yəqin ki, bunu mütəxəssislər oxuyub daha yaxşı rəy verə bilərlər. Amma bütün bunlar hamısı burada Məmər kəndində, məsciddə və onun ətrafında baş verir. Baxın, tam dini bir yerdir. Ərəb dilində yazısı, yenə deyirəm, buranı rəsmən tövlə kimi istifadə ediblər.